Ağcabədi rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları rayon ərazisində avtomobil yollarında təhlükəsizliyin təmin edilməsi və avtoqəzaların qarşısının alınması məqsədi ilə reyd keçiriblər. Rayonun Boyat və Hindaq yolunda təşkil olunan reyd zamanı avtomobillərin texniki vəziyyətinə qanundan kənar müdaxilə edən, sürücülük hüququ olmadan alkoqollu içki qəbul etmiş vəziyyətdə avtomobil idarə edən, manevr və ötmə qaydalarını pozan sürücülər müəyyən edilərək barələrində müvafiq tədbirlər görülüb. Reyd zamanı 50-dən çox sürücü barəsində protokol tərtib edilib. Yollarda sürücülərin, piyadaların təhlükəsizliyinin təmin olunması məqsədini daşıyan belə reydlər həftə ərzində davam etdiriləcək. Cəbrim Əmmədov, Novruz Vəliyev, Səs TV, Ağcabədi.